Xəstəlikdən danışmaq istəmirəm, yaxşıyam, həyat davam edir. Axşamas xəbər verir ki, bu sözləri xalq artisti Könül Xasiyeva Günaydın Azərbaycan verlişində deyib. Bir müddət əvvəl boğazında şiş aşkarlandığını deyə xanım də səadənin yaxşı olduğunu bildirib. Bu xəstəliyin üzünə tez düşülməsini tələb edir və də əlində vəsait olmalıdır. Təsadüf nəticəsində vaxtında öyrəndim. 23 ildir bu xəstəlik məndə var. Daim nəzarət tutaxlardım. Getdiyim xarici ölkədə ilk bunu yoxlatdırırdım. Keçən il boğazıma divan tutdum. Soyuq seçdim mən anadan gəlmə asma xəstəliyəm. Sənədə bu xəstə tarixlə birlikdəyə şadram. Aparıcı xoş gəldəm deyib gözə əməkdar artist Zakir Əliyevə Könül Xasiyevanın hansı ifasını sevirisiz sualını ünvanlayıb. Xasiyeva isə onun sözlərinə belə reaksiya verib. Zakirlə bir sinifdə oxumuşuq, eyni partada oturmuşuq. Bir özümü sevmədi. Məni almadı, getdi xalası qızı ilə evləndi. Çox əlləşdim, vuruşdum, olmadı. Allah xoşbəxtləsinc. Zakir Əliyevin xalan baliki qızızolla sözlərini xananda qısqanclıqdan mənə düzünü də deməyib cavabını verib.